Şərq MTK-nın müdürü Ziyadxan Abbasov efirdədir və suallarımı cavablandıracaq. Ziyadxan bəy, Bəli xanım. vaxtınız xeyir. Bayramınız Bəli mübarək vaxtınız. Ziyadxan bəy. Sizinlə baxım, sizinlə baxım. Ziyadxan bəy, burada mənə istəyirəm siz də bu suala cavab verəsiniz. O həyətdə ki, nəsə hasarlanıb və yanında da avtoyuma açılıb. Bax, onlar qanuni deyil, yoxsa yox? Bəli. O hasarlanıb o iş, xanım. O hasarlanan yer işıq idarəsinə məxsusdur. Onların sərəncamı da var. Yəni öz territoriyalarda onun içinə də hər vaxt baxsanız görərsiniz də nə gündədir. Yəni biz ora heç nə eləyə bilmərik. Aydındır. O Bəs başqasının. avtoyuma? Avtoyuma da qanunidir. Avtoyuma indi mən bayağı qulaq astım onların. Deyir su çəninin üstündə düzəlib. O su çəninin üstü deyil. Su da çəninin aralıdır. O da qanunidir. Şərt almadan da keçib. Bütün sənədlər də Qanuni var. olmağına qanunidir Ziyadxan bəy, amma açığı həyətdə avtoyuma olanda səsi çox olur da, bunu da nəzərə alırsınız mı? Yəni Onu tək biz anlayırsınız. nəzərə almamışıq xanım. Ekologiya naziri ilə gəliblər. Səs də yoxlanılıb. Oradan sızma da yoxlanılıb. Hansına özlərinə də cavab verilib. Cavabın biri də bizə verilib. Orada elə bir səs-küy yoxdur. Yəni o norma var da normadan yuxarı səs-küy yoxdur. Aydındır. Aydındır. Başqa Bəli. bir məsələlər də var. Demək, orada bir nəfər deyir ki, binanın iki girişi olmalıdır. Təbii ki, iki girişi olmalıdır ki, çıxış üçün Bəli. şərait yaradılsın. Sizin tikdiyiniz binaların niyə bir girişi var? Binaların deyəndə iki girişdir. O biri bağlanılıb. Niyə? Çünki qıraq tərəfdən ətraf o binalardan uşaqlar gəlir. O həyətdə başlayır. Futbol oynayırlar, nə bilim, başqa Oynasınlar da, nə təşkil olar ki? salırlar. Elə əhalinin özləri oranı bağlayıb ki, onlar oradan gəlib oraya girməsinlər. O mənadadır. Nədir bu uşaq Əhalinin o düşmənliyi? Gəlsinlər, nəzarətindədir. Əhali oynasınlar özü da. orada istirahət edir. Uşaq səsi gələndə nə gözəl. Futbolda oynasınlar, səs küydə olsun. Uşaq səsi avtoyumağın səsindən çox deyil İndi ki. orasını da deyim, baxın. Ora axşam gəlsəniz, baxarsınız. Həyətə maşınlar qoyulur. O futbol oynanda o maşınları, futbol toplarını çırpırlar maşınlara. Cəmaatın maşınlarını zədələyirlər. Hə, Ona görə. anladım. Onu O da anladım. əhalinin özü onu Sadəcə qorusun. olaraq bu hər hansı bir qəza halı baş versə həyətdən iki çıxış olmalıdır. Onu da bilirsiniz, təhlükəsizlik Yox, qaydaları. qəza halı o biri qapı açılır. Bu biri qapıdan da maşın zat qəza halında bütün yanğın söndürən və digər maşınlar hamısı Açılır, hələ gəlib və gözlə gözlə ki, nə vaxt açılacaq. Bax, bu məsələ biraz vaxt aparan məsələdir. Ziyadxan bəy, bir məsələni də sizdən soruşum. Sakinlərdən biri deyir ki, demək 93 nöqtə nə qədərsə, demək sahəm çıxıb deyir. Mən orada deyir 7400 manat ziyandayım. Mənim kvadraturam az çıxıb və mən deyir çıxarış ala bilmirəm. Evlərdə qaz varmı? Qaz var, bəli. Bəs nəyə görə sakin həm az kvadratura alıb, həm də ki çıxarış ala bilmir? Ya, o mən eşitdim o hansı sakindi başa düşənmədim. Deyir gedib məhkəməyə verib, məhkəmə də onu udub. Məhkəmənin qərarını gətsin versin mənə. Ümumiyyətlə, Mən də həmin onu o binada yaşayanların çıxarışları var mı? Bəli. Hamısı kimlər bütün borc xərcləri ödənilibsə, hamısı normal gəlib çıxarışlarını ala bilərlər. Bina var şey çıxarışlıdır. Aydındır. Ziyadxan bəy, etiraz eləmirsiniz yəqin ki, biz bir də ora bir səfər edəcəyik Sumqayıta və yenidən bu çıxarışlarla da bağlı bir insanlarla çəkilişlər eləyək. Olar mı? Olar, Və amma siz də... gələndə biraz Aha. qabaqdan xəbər eləsəniz, mənim bir özüm də Gözüm olsam üstə. orada Təbii pis ki, xəbər olmaz. eləyərik. Siz də sənədləri hazırlayarsınız ki, hər şeyi daha aydın göstərə bilək. Təşəkkür edirəm Ziyadxan bəy. Bəli, Xəttə oldu, qoşulduğunuza sağ görə. olun.